dilənçi gəlirlər, dövlət neçə milyon pul ayırıb. Cəmaat qırılıb, batır, hamı xəstə adamdır. Ramana qəsəbəsi Şuşa yaşayış massivinin sakinləri kanalizasiya xətlərinin olmamasından şikayət edirlər. Onlar bildirirlər ki, yağışlar yağanda ərazidən keçmək mümkünsüz olur. Hətta evlərinin zirzəmləri su ilə dolur. Dəfələrlə aidiyyatı qurumlara müraciət edən sakinlər deyir ki, onlara evlərinin sənədsiz olduğu əsas gətirilərək kömək etmək istəmirlər. Sakinlər isə bildirirlər ki, digər kommunal xidmətlərinin pulunu ödədikləri halda Azərsu Açıq Səhmdar Cəmiyyətinin buna bəhanə gətirməsi absurddur. Uşaq yaşasın, sabah hansı insan yaşasın burada? Həyətlərimiz dolusuyla. Heyvanları mən kölə buraxa bilmirəm. Toyuq. Mən Ramanda Şuşa qəsəbəsində yeni məhəllədə yaşayırıq. Səbəb də ondan ibarətdir ki, bizim kanalizasiyamız yoxdur. Sel sular zatlar hamısı gəlir, yığılır, uşaqlar zatlar evdən kölə çıxa bilmirlər. Bir Allah şahiddir ki, mənim uşaqlarım büyüdənim evdən ac gediblər məktəbə. Bir belə işlənən sular, hamısı axıdılır torpağa. Bunda axıb getmək bir yeri zat yoxdur. Ekran ildə gəlib çəkir. Maşrutu yox, ondan sonra telefonu yox, kanalizasiyası yox. Gör, nə halda yaşayırıq biz. Qaçqınam özlə, gəlib zülümdən ev alın, Ağdam qaçqını. İcra hakimiyyətində getmişik, bələdiyədə getmişik, Azərsuyada getmişik, su melarasiyada getmişik. Hər yerə getmişik qadanım, hər yerə getmişik. İntihası ki, bizi, valla bizi, bir insan kimi bizi qiymətləndirən yoxdur. Suyu da özümüz çəkdirmişik, işığı da özümüz çəkdirmişik, qazımız da özümüz, bütün problemi hamısını özümüz həll edirik. Başa düşmürəm, özə gəlirlər ki, vergi. Biz hara kimə nə vergi verək? Nə deyə vergi verək? Mənim büyükü gündə mənim uşağım o selin suyun içində xəstə olandan sonra 18 yaşına çatanda gəlib qapımı döyəcəklər ki, uşağın vergi getsin, vətənə xidmət eləsin. Biz 3 ildir. Bu qurunt suyudur, nədir bilmirəm, qurunt suyunun qabağını ala bilmirlər, kəsə bilmirlər, nə eləyə bilmirlər. Qardaş, elə gəlir ki, elə bir sel sudur. Qardaş, Azərsu deyir ki, sənədsiz evlərdir. Sənədsiz nətər evdir ki, mən qaza da pul ödəyirəm, şığa da pul ödəyirəm, suya da pul ödəyirəm. Nətər sənədsizdir ki? Azərbaycanın yarısı burdadır. Onda bir çıxa gedək Ermənistanda zadda yaşayaq. Hər şeyimiz var, bəli. Skoro çağırış gəlmir. Həyətə girə bilmir, məhəlləyə girə bilmir. Cəmaatı həyətdən xəstəni çıxardıb maşına qoymaq olmur. Çünki həyətlərimiz sudur. Bəli, eşitmişik, pul ayrılıb, kanalizasiya çəkiləcək, bütün asfalt vurulacaq. Asfalt hələ qoyaq qırağa bir kanalizasiya çəkilsin, sonra asfalt vurulsun. Asfalt vurub təzədən kanalizasiya çəkəcəklər. Kanalizasiyanı çəksinlər, ondan sonra asfaltı vursunlar, deyir, sağ olsun. Xahiş olunur adəti qurumlardan. Yəni uşaqlar həqiqətən and olsun Allaha bel ağrısı hamı da var. Redikulit əksər uşaqdan tutmuş hamı deyir ki, belim ağrıyır. Bu nə ilə bağlıdır? Deməli hamısı bu yerin suyun nəmişdiyinin hesabıdır ki, bu balalar hamısı ağrıyır. Böyüklər heç onsuz da hamımız məhv olmuşuq. Amma and olsun Allah bu gün 2 dəqiqə uşaqlar gəlir ki, ata belim ağrıyır. Reumatizmadan məhv olub gedir bu uşaqlar. Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. 6 milyon pul bıraxıb, hanı da hanı? Nə kanalizasiya var, nə bir şey var, cəmaatı niyə qırıb öldürürlər? Yer, icralar yer. Yerdə icra yer, yiyəsi yoxdur buranın, dövləti yoxdur.